Müdafiə Naziri general polkovnik Zakir Həsənovun rəhbərliyi ilə xidməti müşavirə keçirilib. Azərbaycan-Ermənistan şərti sərhədində mövcud əməliyyat şəraiti təhlil edilib. Hava hücumundan müdafiə, kəşfiyyat və əks kəşfiyyat, radioelektron mübarizə və digər bölmələrin gücləndirilməsinə dair konkret tapşırıqlar verilib. Azərbaycan ordusunun gələcək fəaliyyət istiqamətinə dair qarşıya qoyulan tapşırıqların dəqiqləşdirilməsi və müvafiq planların yenilənməsi ilə bağlı adiətə üzrə göstərişlər verilib. Müşavirədə həmçinin qoşunların qarşılıqlı fəaliyyətdə keçirilən intensiv təlim və məşklərinin keyfiyyətinin daha da artırılmasının əhəmiyyəti qeyd edildi. Qış dövrü ərzində bölmələrin döyüş hazırlığı və hər tərəfli təminatı məsələləri eləcə də təhlükəsizlik qaydalarına əməl olunması ilə bağlı qoşun növü komandalarına müvafiq tapşırıqlar verilib. Müdafiə naziri Qarabağ bölgəsində döyüş texnikası, silah-sursat, xüsusilə mina və Əldə qayırma partladıcı vasitələrin müsadir edilməsi, o cümlədən ərazilərin minalardan təmizlənməsi zamanı təhlükəsizlik qaydalarına ciddi əməl olunmasına dair tapşırıqlar verilir.